gezeller. Dileyirdim bana sen bir gecelik yar olasan. Ahdi peymanı tutup ahde vefadar olasan. Gözlerin yadları gördüğü de gülür nergiz de. Bir tikandır bana gamzem, nola gamhar olasan. Dostluğundan demişem ben neşe düşmen eşidip. Məni əğiyyərə xəcil etsəm, özüm xar olasan. Mənə dost ol, nə zərər düşmənim olsun aləm. Kimsədən qorxmaram, ancaq ki düzülqar olasan. Sən nə quşsan, sınıyım mən nə sayaq söyləsəni. Hanı bir öyle könül bende giriftar olasan. Şehir ehli senin eşkinde nizami kimidir? Nereva aksitana munisi dildar olasan. Hasan Turabu.